Bugün Prezident İlham Əliyevin sərəncamı ilə Yasamal rayon icra başçısı Əziz Əliyev vəzifəsindən azad edilərək Suraxanı rayon icra başçısı təyin edilib. Prezidentin digər sərəncamı ilə Milli Məclisin deputatı, Gənclər və İdman Komitəsinin üzvü, Elm və Təhsil Komitəsinin üzvü Həsənov Elşad Eldaroğlu Yasamal rayon icra hakimiyyətinin başçısı təyin edilib. Qeyd edək ki, Azərbaycanda deputatın icra başçısı təyin edilməsi ilk dəfədir. Elşad Həsənov 1976-cı ilin sentyabr ayının 27-sində Bakı şəhərində müəllim ailəsində anadan olub. 1982-ci ildə Bakı şəhərinin Rəsimi rayonunda yerləşən o vaxt Puşkin adına olan, hazırda Azərbaycan milli qəhrəmanı Tahir Həsənovun adını daşıyan 23 salı orta məktəbi 1992-ci ildə qızıl medalla bitirib. 1992-ci ilin payızında ilk dəfə olaraq test üsulü ilə keçirilən qəbul imtahanlarının nəticələrinə görə Bakı Dövlət Universitetinin hüquq fakültəsinə qəbul olub. 1997-ci ildə hüquq fakültəsini fərqlənmə diplomu ilə bitirib. Elə həmin ilin dekabr ayında Bakı Dövlət Universitetinin cinayət prosesi kafedrasında aspiranturaya qəbul olub. 2001-ci ildən aspiranturanı fərqlənmə ilə bitirib. 2004-cü ilin noyabr ayında namizədlik dissertasiyasını müdafiə edərək Azərbaycan Prezidenti yanında Ali Attestasiya Komissiyasının qərarı ilə hüquq elmləri namizədi alimlik dərəcəsinə layiq görülüb. Hüquq sahəsində bir neçə elmi məqalənin müəllifidir. 2015-ci ildə 5-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinə 17 salı Yasamal 3-cü seçki dairəsindən deputat seçilib. Milli Məclisin Gənclər və İdman Komitəsinin həmçinin Elm və Təhsil Komitəsinin üzvüdür. Ailəlidir, 2 övladı var. İngilis və rus dillərini bilir. Partiya mənsubiyyəti yoxdur. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.